Ölkə başçısı İlham Əliyevin tapşırıq və tövsiyələrinə uyğun olaraq Mərkəzi İcra Hakimiyyəti orqanlarının rəhbərləri bölgələrdə vətəndaşların qəbulunu keçirir. Onların qarşılaşdığı problemlərin həllinə köməklik göstərirlər. Növbəti belə bir qəbul Vergilər Naziri Fazil Məmmədov tərəfindən Neftçala rayonunda Neftçala, Şirvan və Salyan rayonlarından olan vətəndaşlar üçün keçirilib. Qəbulda vergi məcəlləsinə edilmiş son dəyişikliklər, vergilərin hesablanması, ödənilməsi, əmək müqavilələrinin bağlanması, vergi borcları, vergi nəzarəti tədbirləri sayəsində sahibkarların qarşılaşdıqları problemlər, əmək haqqı fondundan ödənilən icbari ödənişlər, vergi ödəyicilərinə göstərilən xidmətlər, vergi orqanlarına işə qəbul, yerli vergilərin toplanması prosesində rast gəlinən müxtəlif çətinliklər və digər məsələlərlə bağlı vətəndaşların müraciətlərinə baxılıb. Qəbul zamanı qaldırılan problemlərin əksəriyyəti yerindəcə həll olunub, müraciətlərin bir qismi nəzarətə götürülüb, digərlərinin araşdırılması və lazımi tədbirlərin görülməsi ilə bağlı müvafiq tapşırıqlar verilib. Gültəkin Əliyeva, Rəhman Məlikov, Dünya TV.